Elhamdülillahirabbil alamin və səlatu və salam ala rasulillah. Eşhedü en la ilaha illallah, eşhedü enna Muhammadan rasulullah. Əziz dostlar, Ramazan ayı fürsətlər aydır. Ramazan ayında Allahın evi olan Kəbəni ümrə ziyarəti etmək həcc ziyarətinə bərabərdir. Bu xüsusda Allah Rasulu sallallahu alayhi və səlləm Abdullah ibn Abbasın Allah ondan və hədisindən razı olsun. Rəvayət etdiyi hədisdə buyurur ki: Umratu fi Ramazana tədillu hacce. Ramazan ayında Umra etmək Hac ziyarətinə bərabərdir. Hac ziyarəti də elə bir əzəmətli ziyarətdir ki, insan o ibadəti etdikdə onun günahları bağışlanır və əməl dəftəri yeni anadan olmuş uşağın əməl dəftəri kimi ağabpa olaraq bütün günahlardan silinir və təmizlənir. Demək, Ramazanda kim ki Allah üçün ömrə ziyarəti edərsə və sanki həcc ziyarəti etmiş qədər savab qazanır. Niyə görə deyirik savab qazanır? Həcc etmiş kimidir yox. Çünki həcc İslam dini üzərində bina olmuş 5 ərkandan biridir və hər bir kəsin üzərində vacibdir və kim imkanı olduğu halda maddi yönəndən, sağlam bədəni olduğu halda və ora getmək üçün əmin amanlıq bir yol taparsa, bunu etməsə buna görə böyük günah daşıyır. Bunu etməlidir. Nə qədər ümrə ziyarəti edib o əcri savabı qazanasan, yenə də həccin vacibliyi sənin boynundan düşmür. Lakin savab qazanmaq isə savab nə qədər e, Allah təala lətinü və dinimizin kamilliyi, gözəlliyi və asanlığındandır ki, insan bir dəfə bir gün o Umra ziyarəti də cəmi ora çatdıqdan sonra cəmi 1-2 saat vaxt götürür. Onu etməklə həccin savabını qazalır. Umra ziyarətini başqa vaxtlarda da etmək olar. Onun üçün hər an qapı açıqdır. Lakin Ramazanda etməyin savabı və fəziləti daha çoxdur və daha böyükdür və imkan olduqca da bu fürsəti də əldən vermək lazım deyildir. Əlhamdülillah rəbbil aləmin.